Bəli, illər keçsə də, illər dəyişsə də xatirələr dəyişmir. Bax, biz indi Ağdam rayonundan Alman Zeynalova şəhid ailələrinə sosial dəstək ictimai birliyin sədriyəm. Və mənim uşaqlığım, uşaq xatirələrim hamısı bax bu evlə bağlıdır. Bir baxın bu evə. Mən bura gələndə biz bura istirahətə gəlirdik. Biz bura doğmalarımızın evinə gəlirdik. Amma onda bu qapı belə deyildi. İndi baxın, bu qapıda güllə yerindən yer yoxdur. Baxanda içəri görünür. Mən elə istəyirəm, indi baxın görüm evdə adam varmı? Yəni, bunlar heç yana getmədilər. Belə deyək də, ən axırıncı kənddir, Ağdamın ən axırıncı kənddir ki, bu erməni ilə həm sərhəddir. Və bu insanlar nə qədər qorxu ilə yaşasalar da evlərini dəyişmədilər, məkanlarını dəyişmədilər. Və mən bir neçə il, bir il olar bundan qabaq gəlmişdim, onda bunlar biraz az idi, indi baxırsan təzdən artıb bunlar. Nə deyək, biz bu qapıya gəldik, biz bunları sevindirməyə gəldik, kimin evinə gəlmişik bir bilsəz. Qarabağı, Azərbaycanı dünyada tanıdan Qarabağ bülbülləri deyilən uşaqlar var idi. Onun rəhbəri Murad müəllim idi. Biz ona təşəkkür eləyirik. Və Murad müəllim 3 oğlan uşağını götürdü və onları hazırlaşdırdı. Onlar Qarabağ bülbülləri adı ilə Azərbaycanı dünyaya tanıtdılar. Qarabağ şikəstəsi ilə. Həmin uşaqlardan biri tanıdığınız, hamının tanıdığı Tacir müəllimdir ki, indi hal-hazırda elə efirlərdə onu görürsünüz. Biri arzuydu, biri İlhamiz idi. Bax, biz bugün İlhamiz müəllimin evinə gəlirik. O İlhamiz müəllimin ki, müharibə başlayandan bu evdən çıxmadı. Onun da imkanı var idi. O da istəyərdi çıxsın, o da istəyərdi Bakıda özünə bir iş qursun, toylara getsin, tanınsın. Çünki səsi var idi İlhamizin. Elə bir səsi var idi ki, onun səsi bir ofsun idi, möcüzə idi. Bugün İlhamizgilə gəlmişik və biz İlhamizgilin qapısını döyürük. Qapını döyək, görək kim açır bizə burada qapını. Bəli, artıq qapıya yaxınlaşırıq. Görəsən bizi kim qarşılayacaq? Çox istəyərdim İlhamiz qarşılasın. Salam əleyküm. Gəlmək olar. Bizə İlhamiz müəllim lazımdır. Evdədir, mən oğluyam. Xoş gördük oğlum. İlhamizin oğlusun. Sosial məsafədir, biz belə deyək də, qaydalara əməl eləməliyik, ona görə də belə görüşmürük sənlə. Bizə papa lazımdır, evdədir mi? Nə gözəl, nə gözəl. İlhamiz müəllim, haradasınız? Ay, sizi xoş gördük. Ay, sizi xoş gördük. Belə görüşürük. Bilirsiniz, sosial məsafə saxlamalıyıq, qaydalara əməl eləməliyik. Xoş gördük, İlhamiz müəllim. Necəsiniz? Sağ olun. Xoş gördük. Necəsiniz? Çoxlu-çoxlu xoş gəlmişsiniz. Neçə ildir bu qapı? Biz istədik ki, gələk bir sizi ziyarət eləyək. Bu ağır vaxtda, bu, belə deyək də, bu çətin vaxt istədik ki, yenə sizin ziyarətinizə gələk. Yenə o qapıda nələrsə əlavə gördük. Və istədik sizin fikrinizi alaq, sizə bir qonaq olaq. Ən azından bir neçə saat sizin yanınızda olaq. Çox gözəl, gözümüz də yeriniz. Gözləriniz var olsun. Bu həyətdə böyümüşük, mən sizin həyətinizdə böyümüşəm. Çox şükür ki, heç gözlərimi inanmıram sizin gəlişinizə. İlhamiz müəllim, biz sizin görüşünüzə gəlmişik və mən tək deyiləm. Ola bilsin ki, bizim bir sürpriz qonaqlarımız var. Onlar sizi görmək istədi. Sizin o gözəl səsinizin seyrindən danışdıq onlara və bilirlər də. Bugün istədilər, onlar da sizi görsün. Yəqin ki, haradasa onlar da indi yaxınlaşar gələr və sizin qonağınız olacaq. Evə keçə bilərik mi? Onlar da xoş gəlib, gözümüzdə yeriniz var. Hamınız, mənim evim, elim, obam sizə qurbandır. Xoş gəlmişsiniz, gəlin. Bəli, bugün Azərbaycanın ən gözəl güşələrindən biri olan Ağdam rayonunun Çıraqlı kəndindəyik. O Çıraqlı kəndində ki, erməni ilə həm sərhəddir və bugün İlhamiz müəllimin qonağıyıq. Bugün gəlmişik ki, onun özü ilə, ailəsi ilə görüşək və ona, belə deyək də, öz dəstəyimizi göstərək. Yəni, mənəvi tərəfdən bir dəstək olaq və İlhamiz müəllimin vəziyyəti ilə maraqlanaq. Nə deyirsiniz İlhamiz müəllim? Çox xoş gəlmişsiniz. Ağdamın düz düzgə bir kəndidir, amma sizin öz evinizdir. Mən siz yox, sən deyirim, ona görə ki, bacımsan, biz bu həyətdə böyümüşük uşaq olur. İndi təzdən sizin bura gəlişiniz mənim üçün hər bir şeydir. Xoş gəlmişsiniz. Sağ olun. Salam mələküm. Necəsiniz? Xoş gününüzə gələk. Allah köməyiniz olsun. İlhamiz müəllim. Mənim uşaqlıq dostum,
atamın yadigarı. Gözəl, dəyərli sənətkarımız. Bax, hər dəfə cəbhədə vəziyyət pisləşəndə göz önünə siz gəlirsiniz. Siz yoxa, sizlər kimi yüzlərlə adam var ki, hər dəqiqəsi ölümlə bağlıdır. Bax, nə fikirləşirsiniz? Yenə də burada, yenə də heç nə fikirləşmirsiniz ki, haradasa biraz siz də çəkiləsiniz, siz də harasa gedəsiniz. Nə fikirləşirsiniz? Yəni, bax, burada bu axır vaxtlar gördünüz ki, Tovuzda da artıq bir həftədir ki, bütün Azərbaycan yası içindədir, generallarımız, mayorlarımız, mülki əskərlərimiz şəhid oldu, əskərlərimiz şəhid oldu. Yəni, bax, sizdə bu qorxu yoxdurmu? Yəni, necə ola bilər ki, siz, bax, indiyə qədər burada belə yaşayırsınız və heç bir adımla kənara çəkilməsiniz? Yəni, bu sizin, belə deyək də, böyüklüyünüzdür, qəhrəmanlığınızdır. Həqiqətən də siz bir qəhrəman insanlarsınız ki, bax, siz bu erməni ilə həm sərhəddə illərdir, artıq 20 ilə, 20 ildən də çoxdur, 25 ilə yaxındır ki, siz burada yaşayırsınız. Bax, bununla bağlı fikrinizi almaq istəyirdi. Bir də sənətinizlə bağlı sonra suallarımı verəcəm. Əvvəla, xoş gəlmişsiniz. Dedin, əmim oğlu, dostum. Allah atalarımıza rəhmət eləsin, mütəllim əmiyə qəni-qəni rəhmət eləsin. Qaldı şəhidlərimizə, Allah şəhidlərimizin hamısına rəhmət eləsin, qəbirlərin nurla dolsun, o hamımızın balamızdır, hamımızın qardaşımızdır. Burada qalmaqda mən vətənə, torpağa bağlıyam. Buradan qırağa çıxıb, heç adı mən yaşaya bilmərəm, gedirəm, yaşaya bilmirəm. Ona görə ki, bu uşaq bu həyətdə böyümüşəm, iməkləmişəm, yerimişəm, yürümüşəm, burada oxumuşam, qəbir sandıqlarımızı qoyub gedə bilmirəm. Hala gedək, gedim, neyiniyim, qıraqda heç nə eləyə bilmirəm. Heç nədən də qorxmuruq. Atırlar, düzdür, silahdır, gizlənirik, çəkilir bir tərəfə, sonra yenə öz işlərimizə. Qorxmaq yoxdur. Mən bir il bundan qabaq bura gələndə sizin nəvəniz mənə dedi ki, Almaz bibi burada dayan, hansısa bir yer göstərdi mənə ki, burada dayan, burada təhlükəsizdir. Yenə də qorxu varmı? Yenə də həmin bax o nəvəniz, uşaqlarınız o qorxunu yaşayırmı? Düzdür, bəli, yaşayır, uşaqdır, qorxur, amma heç arada çıxmaq fikrimiz yoxdur. Məsələn, deyirəm, maşına qoyum sizi, aparım harasa bir yerdə dayanın. O deyir, yox, baba, mən burdan ayrıla bilmərəm, sizdən ayrıla bilmərəm. Deməli, İlham İsmailim, bayaq biz qapıya yaxınlaşanda dedik də, bu evə tək gəlməmişik. Və mən sizin təqdimatınıza artıq neçə vaxtdır ki, danışırıq ki, mən sizi görüm və o insanlar sizi görsünlər, sizi hamı görüb də, tanıyır da. Sadəcə olaraq bir az belə nəsə çəkilmişsiniz, kənardasınız və o baxımdan bizim gələn qonaqlarımız yazıçı, tanınmış insan Aydınxan Əbilovdur. Və mənim atam İlhamımızın səsi var idi. Və bizdə də Ağdamda Rızayev Murad adlı bir pioner evi var idi. Pioner evinin də bədii rəhbəri Murad Rızayev idi. Allah canı sağ eləsin. O Murad Rızayev bütün həyatını, bütün ömrünü qoydu bu uşaqlar üçün. Yəni bu uşaqları elə yetişdirdi ki, artıq 3-4 uşaq dünyaya səs saldı. Və Qarabağ bülbülləri adı ilə Qarabağ şikəstəsi oxudular bunlar. İndi də var olar, yəqin ki, səslənər. Və İlhamiz də qoşulmuşdu bu uşaqlara. Murad müəllim dedi ki, bunun səsi var, biraz hazırlaşmalıdır. Ona da papam onu hazırlaşdırdı. Papam tar müəllim idi. Və inşallah bir də gördü ki, artıq bunların səsi çox yüksək yerlərdən gəlir. Bizi qonaq çağırdılar, gəldik. Allah rəhmət eləsin Maya xalıya. Gəldik sevinə-sevinə, yadındadır İlhamiz nə dedi? Dedi, prezident, Heydər Əliyev hədiyə verib mənim oğluma. Yadında da sahad idi. Yadındadır o saat. Həmin sahadı hamıya göstərdi ki, bəs bunu Heydər Əliyev sahad verib mənim oğluma belə. Bütün kənd yığılmışdı, bax bu həyətə, bu evə. O qədər sevinirdilər, o qədər sevinirdilər. Və məni biz siz narahat eləyən nədir? İndi uşaqlığımız bir yerdə keçdi, ailəni yaxından tanıyırıq. Sadəcə olaraq İlhamizin bax, bu ağır vaxtlarda, bu 30 ildə çəkdiyi əziyyətlər. Yəni, İlhamizin gözəl səsi var idi.
qabağa getmək imkanı var idi. Yəni səsi olmayanlar, indi bilirsiniz də, gəlin bunu da etiraf eləyək ki, səsi olmayanlar indi belə deyək də, ad da alıblar, qabağa da gedirlər, hər şeylə təmin olublar. Amma İlhamımızın bu cürə gözəl səsi ola-ola bu müharibənin, belə deyək də, demirəm qurbanına çevrildi. Ən azından müharibə başlayandan bu ancaq bütün fikrin verdi ailəsini qorumağa. Çünki başqaları kimi ailəsini götürüb bir yana çəkilmədi. Qapını gördünüz, biz sizinlə görə bilmədik, siz bizdən sonra gəlsiniz. Qapıya baxdınız mı Aydın xanım? Gördünüz o qapını? Bax, İlhamımız bu evdə yaşayır. Və mənim üçün niyə sizə hamıdan xahiş edirdim ki, İlhamımızı tanıyın. İlhamımızı hamı tanıyır. Amma daha çox tanınmağını istəyirəm. Və mən daha çox istəyirəm ki, İlhamımız sənətə ürəklə təzdən qayıtsın. Maraqlı münasibəyədir, toxundunuz. Almaz xanım, elə elə bilirsiniz ki, çox mürəkkəb bir vaxtda Azərbaycana ikinci dəfə hakimiyyətə gəldi və bu insanın diqqətinin heç nə yayınmırdı. Mən bilə o saati də birinci dəfə vermişdi, yoxsa ikinci dəfə? Birinci dəfə. Benim 70-ci ildə bu adam, 70-ci ildə Sovet mahalları dəbdə idi, istirada gəlmişdi, düzdür mü? Muğamata hələ Heydər Əlivin özü də təzə gəlmişdi deyənə o qədər də əhəmiyyət verilmirdi, düzdür mü? Sonra Muğam sənəti geniş inkişaf etməyə başladı. İndi hal-hazırda biz ki, birinci vice-prezident, birinci xanımımız Mehriban xanım Əliyeva tərəfindən himayə edilir. Və məni bu bir məsələdə maraqlandırır. Bizim sənətkar onun gəncliyi düzdür, Sovet dövrünə getmişdi, amma biz onu daha çox Qarabağ bülbülləri ansamblında dünyaya Qarabağın səsi kimi. Fikir verin, arça, arsağın yox, nə bilim, indi bunlar Dağlı Qarabağ Respublikası deyirlər, dırnaq arası, onun səsi kimi yox, məhz Qarabağın səsi kimi dünyaya bizim həqiqətlərimizi çatdırırdı. Siz bir çox xarici ölkələrdə də olduz, yanılmamışsa, klipləriniz verilirdi və bu çox önəmlidir. Yəni, bələr, mən səs deyirdim, milli sərvət deyirdim və biliyorum ki, bizim sənətkarımız əvvəllər tez-tez konsertlər verirdi, amma sonra bilirsiniz ki, şəhidlərin və müharibə qurbanlarının çoxalması ilə əlaqədə bir ara sənətini ara vermişdi. Amma sonra təzədən yenə də deyəsən, konsertlər, özdə xüsusə hərbiçilər və əskərlərimizin qarşısında müharibə sənətkarı kimi. Mən bunu niyə deyirəm? Bilirsiniz ki, Mədəniyyət Nazirliyi dəyişdi. O bölgələrdə o qədər əhəmiyyət vermirdilər mədəniyyət məmurları. Və elə şəxslər var ki, bunlar kətdə oturub, cəhbə bölgəsində oturub, əskərlərə, hərbiçilərə incəsənə sahəsində xidmət edirlər, ruh verirlər onlara. Olmurlar ki, onlar əzilsinlər, zəifləsinlər. Biz iyunun 18-idir bugün. Ağdama gələndə, inanın siz, biz hətta zarafatlaşdıq ki, biz deyəsə Ağdama yox, Kürdəmirə gəlmişik. Çünki o qədər hissi idi. Bəlkə də Neftçalaya gəlmişik, bizim operatör Neftçaladan deyilə zarafat edirdi. Amma belə bir vaxtda hərbiçilərin burada cəhbə bölgəsində, təmas xəttində durması özü-özündə bir qəhrəmanlıqdır. Onlar hətta heç deyilə məsələ. Vidadi müəllim, siz də keçmiş qazisiniz, Vidadi müəllim keçmiş qazidir. Və Vidadi müəllim keçmiş veteran olaraq, döyüşçü olaraq bilir mən nə deyirəm. Mən özüm tez-tez cəhbə bölgəsində olurlar. Mən istəyirəm ki, Vidadi müəllim də bir-iki kəlmə deyəsin, sonra sərəkkar fikrini davam etdirər. Buyurun, Vidadi müəllim. Çox sağ olun. Sizin dediklərinin üstün fikirlərlə mən tam razıyam. Nə mənada ki, siz çox gözəl vurğuladınız. İlhamımız müəllim kimi mən də. Yəni, bu torpaqda doğulmuş, məcburi köşkün düşmüş, buradan uzaqlaşmayan bir şəxsəm. Və ola bilər ki, İlhamımız müəllim mən indi tanıyır, amma mən İlhamımız müəllim çox gözəl tanıyıram. Həqiqətən də bu torpaqdan bir metr ayağımı o yana qoymayıb, həqiqi mənada deyirəm. İndi biz ilk dəfə də əyləşirik bir-birinə. Bizim də, yəni, İlhamımız müəllimin kəndindən bizim kənd daha gözəl görünür. Bizim fərqimiz burudur ki, İlhamımız müəllim öz torpağın kəndindən mən yox amma. Bizim kənd işğaldadır, hamımız məlum edir ki, inşallah yəqin ki, onlar da işğaldan azad olunlar. Növbəti bizim görüşlərimiz birlikdə həmin işğal olmuş ərazilərdə olar. Mən arzu edirəm ki, bu tezliklə, tez bir vaxt olsun və o köhnə keçmiş dövrlərdə İlhamımız müəllimin, digər o Qarabağ bülbüllərinin hal-hazırda yaşayır hamısı, Allah ömür versin hamısına, onlar o Qarabağlı günləri bizə qaytarsınlar. Öz səsləri ilə, öz muğamları ilə sizləri orada görürsək, bizə daha xoş olar.
İllər keçir, illər keçir. Nə Qarabağı ala bilirik, nə də Ağdamın işğal olmuş hissələrini, nə də o bir işğal olmuş ətraf rayonları. Amma bizdə böyük bir inam var. Bu inamı 2016-cı ildə Milli Ordu, bu inamı sənətkarın səsi və sənəti Qarabağda, Ağdamda yaşaması, bu inamı 2018-ci ildə Naxçıvandakı bizim Milli Ordunun yenə də rəşadətli qələbəsi bizə qaytarıb. Toğuz hadisələri, Toğuzun Ağdam kəndində, Ağdam bilirsiniz ki, Qarabağın alınmaz qalasıdır. Toğuzun Ağdam kəndində baş verən hadisələr və biz Qarabağdayıq və biz Ağdamdayıq. Ağdama gəldik, sənətkarın evinə bir sənət məbədi kimi başlayıqdik. Bilirəm, illər keçir, illər keçdikcə siz itirilən torpaqlarla yanaşı, o torpaqla yaşamalı olan elə üstad sənətkarlar ola bilər ki, o gənclər, o yeni yetmələr, uşaqlar, onların da yetişmədiyinə görə özünüzdə bir həmişə bir əzab hiss edirsiniz. Çünki Almas xanım da bu barədə danışmışdı. Amma digər tərəfdən hərbiçilərlə görüşləriniz, konsertləriniz burada dövlət tədbirlərində bilirsiniz ki, indi yaxınlarda ayın 23-də Ağdamın işğal olunmasını, Ağdamın bir hissəsinin işğal olunmasını il dönümüdür. Bu tipli tədbirlərdə siz öz səsinizlə bu xalqı həvəsləndirirsiniz, yaşamağa, mübarizə aparmaya, qələbəyə çağırırsınız. Çətinmi bunu etmək? Çətin deyil, mən hasaddır mənim üçün. Mən gedib oxuyuram, onlara ruh yüksəkliyi verirəm. İntihası, mən biraz, indi məni tanıyanlar bilir, mən bunu elədim, mən o sözü xoşlamayan adamam. Amma indi məcburam deməliyəm ki, mən bütün günü hərbiçilərlə bir yerdə oluram. Konsert verirəm, onların ruh yüksəkliyi. Mən oxuyuram, bu hərbiçilər oynayır, onların ayağının altından ki toz çıxır. Bax, tozu mən uduram, o tozun ima ləzzət eləyir. Elə biləm ki, Qarabağı almışıq, gedib oturmuşuq. Onlara baxanda biləm ki, bax, bu əhval ruhiyyə ilə bunu oxuyuram, belə eləyirəm. Yəni, bu yaxınlarda da bizim başçı, cənab başçı Vaqif Həsənov, müəllim deyək də, qardaşım deyək ona. Mən 10 ildən çox da ev dustağı kimi idim. Ev dustağı bu kimi, yəni konsert zad verirdim. Həvəsdən düşmüşdüm, ev dustağı kimi idim. O, bu yaxınlarda Nəsimin yubileyinə bağlı məni dəvət elədi özü. Orada qəşək də çıxış eləyim. Mənə da hədiyə verdi, Allah canını sağ eləsin. O hədiyə görə onun adını çəkmirəm. Elə məni durdu əyağa, otağına çağırdı, durdu əyağa üstə, mənim üzümdən, gözümdən öpdü uşaq kimi. Mənə dedi ki, ürəkli ol, hər şey yaxşı olacaq. O məni təzdən elə bil ki, bir uşağın əlindən tutdu, qaldırdı. Ondan bəri mən özümdə lap yüngüllük hiss eləyirəm. Mən bir daha nəzərinizə çatdırım ki, yəni mən belə deyək də, boş vaxtım olanda ancaq hərbiçilərlə görüşürəm. Hərbiçilər də sağ olsun, mən o, nə deyim, əziyyətim deyək, əziyyət deyil, onların yolunda ölməyə də hazır olaram mən. Ona görə prezidentə məktub yazıblar, Mehriban xanıma məktub yazıblar ki, bu adam bizə canlı sənət göstərir, bizə ruh yüksəkliyi verir. Mehriban xanım da, İlham Əliyev də çox sağ olsunlar. Mən elə ailəmiz adından ona minnətdaram ki, mənə fəxrə ad, əməkdar mədəniyyətçisi adı veriblər. Bizdə Ağdamın bir hissəsi deyək də, Ağdam yox, Ağdamın Quzanlı qəsəbəsində böyük bir muğam mərkəzi tikdiriblər. Biz orada gedib konsert veririk. Belə də muğam, bəli, yeni uşaqlar var orada. Muğama belə diqqət, mən heç yatsam yuxuma girməzdi ki, mənə fəxrə ad verirlər. Onlar mənə fəxrə ad verir, mən loru dildə deyirim, yəni Qarabağın bir küsəsində yaşayıramsa biz loru danışırıq. Mən balalarım adından, ailəmiz adından, bu kiçik kənd adından onlara minnətdaram. Hələ onlara bir misra şeir kimi də, mən şair deyiləm, şeir yazan deyiləm. Nədən bölgədir? Deyir, ateş olur mərmi atılan zaman, igid əsgər düşmənə verməz aman. Ali baş komandana arxalanan, Ali baş komandanımız var olsun. Harada varsa çıraqlılar sağ olsun. Qəhrəman insansız ay çıraqlılar. Çoxdur bu, yəni o axır sözləridir. Biz burada yaşayırıq, Ali baş komandana arxalanıb yaşayırıq. Bəli, bugün biz İlham İsməlimin evindəyik və
çalışırıq ki İlhamiz müəllimlə bir görüşümüz bir tarix olsun, bir tarixə düşsün. Və bugün gələn qonaqlarımıza, hörmətli, dəyərli Aydınxan müəllimə təşəkkür edirik, Fidadə müəllimə təşəkkür edirik bu görüşü bizi bura gətirib, bizlə burada iştirak elədiklərinə görə. Və mən İlhamızdan bir şey xahiş eləmək istəyirəm. İlhamız, biz gəldik, səni gördük. Biz səndə olan o yenilikləri gördük ki, artıq sənə bir fəxri ad da verilib və biz də bunun üçün bir təşkilat olaraq, bir ictimai nəzarət koalisiyası olaraq Prezidentimizə, Ali Baş Komandana, Mehriban xanıma təşəkkür edirik ki, biz elə bilirdik ki, siz biraz, belə deyək də, diqqətdən kənardasınız, yəni cəbhə bölgəsindəsiniz. Dövlətimizdə diqqətdən kənar olan adam yoxdur, amma baxmayaraq ki, onların işi çox olduğuna görə mən belə fikirləşirdim və böyük bir səhv eləmişəm və mən bugün çox sevindim ki, dövlətimiz ucqar bir yerdə, Ağdamın ən, belə deyək də, axırıncı kəndində, erməni ilə həm sərhəd olan bir yerdə və 30 ilə yaxın qorxu ilə, ürkü ilə yaşayan bir yerdə sənin o fəxri adını veriblər və bunun üçün biz dövlətimizə təşəkkür edirik. Nə yaxşı ki, biz bu dövlətdə yaşayırıq. Və inanırsan, mən uşaqlığım yadıma düşdü, sənin o Qarabağ bülbülləri ilə ki, biz öyrətmək istəyirdin, biz onu öyrənə bilməzdik. Bax, həmin o Qarabağ şikəstəsini istəyərdik ki, bir balaca bizə Ağdama qaytar. İnşallah, tezliklə biz Ağdama qaydaşıyıq, Allahın köməkliyinlə. Abaha, boşuna dönərəm. Babanın qabalını gəti, babaya. Bək sənə qurban olaram. Açım. Bir qoğun özünü gətir, mənim. Bir neçə gündür daha doğrusu oxumur, heç oxumalı halda deyil ki, mən bugün oxuyam. Düz gəlmir, televizora baxır, analar ağlayır, mən də durub oxumam, amma mənim də elə bu oxumam ağlamaq kimi bir şeydir. Elə bu da bir ağlamaq kimi bir şeydir. Nə oxuyum? Çox şeylər oxumuşum. Baba, baba, nə oxusun? Nə oxuyun, boşuna da. Sən dedin. Baba, sən yaşda olanda oxumağa başlayıb, bilirsən ama bilirsin. Sən yaşda başlayıb oxumağa, baba. Elə başladığınızı oxuyun, sonra da Bahar şeirlə devam edəcək. Qoy Bahar bizimki jurnalist olsun, mikrofonu babanın yanına tutur, buyur qızım. Baba da oxusun, sən də bizim filmimizdə iştirak elə. Deyraya yaslamay balam karaya yabayak Şakya şirvan karabaga gabanya Cennetin sayı Yardalay çıkmaz Qarabağ felay Vay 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 İlac mey felay Vay vay Yazıq olum Şayamay Deyrəyə Yazınamay Da balam kimi gözlər Tayyar çalalı da balasını gözlerdi Durgana dördüm, allama dördüm, ellamay Kaş ne ay, kimi ay, kaş olmayaz Gözlerin ay, kimi gözler Ölürəyəm Ölürəm, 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 ölürəm. Yaşayırsınız düşmən ilə üz-üzə, Ateş olur, mərmi atırlar sizə. Yağı düşmən tezliklə xar olsun. Harda varsa çıraqlılar sağ olsun. Qəhrəman insansız ay çıraqlılar. Bu çıraqlı yatmayıbdır, oyaqdır.
Əskərlərin arxasında dayaqdır iki dəskər. Allah sizi qorusun. Harda varsa çırağlar sağ olsun. Atəş olur mərmi atılan zaman. İki dəskər düşmənə verməz aman. Ali baş komandana arxalanan, Ali baş komandanımız var olsun. Harda varsa çırağlar sağ olsun. Qəhrəman insansız çırağlar. Bu çırağlı igid ərə yetirib. Şəhid verib, üç evladını itirib. Şəhid qardaş, ruhlarınız şad olsun. Harda varsa çıraqlılar sağ olsun. Qəhrəman insansız çıraqlılar.